Biləyəm ki, hamınızın yeni il üçün çoxlu məqsədləri var. Çünki mənim də var. Amma təəssüf ki, həmin məqsədlər bir plan olmadan heç bir işə yaramayacaq. Normalda məqsədlərimiz bundan ibarət olur. Məsələn, daha yaxşı bir vücuda sahib olmaq istəyirəm, əlaqələrimi daha yaxşı qurmaq istəyirəm ya da daha çox pul qazanmaq istəyirəm. Bu məqsədlərin içində ən çox bizi yoran və ən çox əziyyət tələb edən təbii ki, finansal məqsədlərdir, yəni maddi məqsədlərdir. Bu kanalda normalda sizə finansal şəkildə yardım edə biləcək işlərdən çox bəhs eləmişəm. Məsələn, iş modellərindən, proqramlardan və s. Amma bu videoda sizə 2024-cü il üçün bir e-ticarət xəritəsi vermək istəyirəm ki, həmin xəritə vasitəsilə siz bu ilin sonuna qədər öz e-ticarət biznesinizi qurmuş olacaqsınız. Elə də çətin olduğunu fikirləşməyin. Əsas odur ki, addımları düzgün şəkildə və bir-bir yerinə yetirəsiniz. Elə isə birinci addımdan başlayaq. İlk addım ümumilikdə fərqinə varmaq adlanır. Yəni hansı iş modeli ilə məşğul olmaq istəyirsinizsə, hansı işə girişmək istəyirsinizsə, əvvəlcə fərqinə varmağınız lazımdır və sizin əlinizdə nələr var və bu iş modeli üçün nələri istifadə edə bilərsiniz ya da nələri fəda edə bilərsiniz, bunları bilmək lazımdır. Açıq qeyd edeyim ki, e-ticarət büdcə tələb edən bir iş modelidir. Yəni məhsullar yoxlayırıq, reklamlar çıxırıq, bəzi xərclərimiz olur, ən azından şirkət qururuq. Bu özü böyük bir xərcdir. Ona görə də ilk məqsəd birbaşa gedib Shopify mağazası açıb məhsul yoxlamaq olmamalıdır. İlk məqsəd isə həmin büdcəni yaradacaq şeylər yaratmaq olmalıdır. Biraz qarışıq olduğunu bilirəm, istəyirsinizsə izah edeyim. Deməli bizim e-ticarətə başlamaq üçün müəyyən bir büdcəyə ehtiyacımız var və həmin büdcəni əldə etmək üçün bizə fərqli bir iş modeli lazımdır. Yəni bir iş modeli ilə məşğul olaraq həmin büdcəni özümüzə təmin eləmiş olacağıq və həmin büdcənin bir hissəsi ilə də e-ticarəti ya da Shopify dropshipping yoxlamış olacağıq. Yeni başlayanlar üçün ən uyğun iş modellərindən biri xidmət mərkəzli iş modelləridir. Bunlar service based iş modelləri adlanır, yəni xidmət bazlı, xidmət mənbəli iş modelləridir ki, bu iş modelləri vasitəsilə siz davamlı şəkildə müştərilər tapa bilərsiniz ya da bir müştəriyə davamlı şəkildə bu xidməti satmaq mümkündür. Məsələn, SMM xidməti bu xidmətlərdən biridir. Əgər SMM işi ilə məşğul olursunuzsa, mənim kimi bir müştəriyə davamlı şəkildə hər ay bu xidməti satmaq mümkündür. Ya da qrafik dizayn xidməti ola bilər. Davamlı şəkildə bir biznesə sosial media postları, bannerlər, reklam postları bu kimi şeylər hazırlamaq mümkündür. Ya da video editor xidməti ola bilər. Bu xidmətlər davamlı şəkildə hər hansı bir kanala, biznesə ya da başqa bu xidmətə ehtiyacı olan şəxslərə ya da bizneslərə bu xidməti davamlı şəkildə satmaq mümkündür. İlk növbədə niyə bunu tərcih edirik? Çünki ilk növbədə biz elə bir iş modeli tapmalıyıq ki, həmin iş modeli bizdən büdcə tələb eləməsin, sadəcə vaxtımızı tələb eləsin və bizə davamlı şəkildə və sürətli pul qazandıra bilsin. Təbii ki, bu qeyd etdiyim işlər asandır və buna başladıqda ilk bir ayda varlanacaqsınız ya da pul qazanacaqsınız demirəm, amma ən azından e-ticarətdən daha asandır, daha az büdcə tələb edir, yəni heç büdcə tələb eləmir və ən önəmlisi ondan ibarətdir ki, siz nə qədər çox vaxt ayırsanız, daha tez və daha yaxşı nəticə əldə edə biləcəksiniz. Mənim məsləhət gördüyüm ilk addım bundan ibarət idi. Yəni özünüzə bir iş modeli seçin ki, həmin iş modeli xidmət bazlı olsun və həmin iş modelini istifadə edərək özünüzə büdcə yaradan bir biznes qurun. Bunlar haqqında kanalda çoxlu məlumatlar var. Nəinki mənim kanalımda, başqa kanallarda çoxlu məlumatlar var. Məsələn, drop servicing haqqında, SMM haqqında, SMM haqqında ən qədər məlumat var. Onları araşdırıb tapıb öyrənmək lazımdır. Və yalnız bu addımı tamamlayandan sonra növbəti mərhələyə keçə bilərsiniz. Növbəti mərhələ, yəni ikinci mərhələ e-ticarət haqqında məlumat toplamaqdır. Bir çox insan onda problemi çəkir ki, onlar məlumat bilmədən ya da kurs almadan ya da heç bir məlumat olmadan bu işə başlayırlar və bu çətinlikləri görəndə artıq başa düşürlər ki, ya da fikirləşirlər ki, bu iş mənlik deyil, mən bu işdən çıxmalıyam. Təbii ki, e-ticarət hər kəsin görə biləcəyi, hər kəsin edə biləcəyi bir iş olmadığına görə ilk növbədə özünüzü yoxlamalısınız. Buna görə də kurslar, təlimlər ya da pulsuz kurslar hər yerdə doludur. Eləcə bizim kanalın daxilində də bir dənə pulsuz təlim var və hələ də davam edir bu arada. İstəsəz kanala abunə olub həmin kurslardan, məlumatlardan xəbərdar ola bilərsiniz. Məlumat toplayanda nəyə diqqət etmək lazımdır? İlk növbədə həmin məlumatların doğru olduğunu və təsdiqlənmiş olduğunu bilmək lazımdır. İkinci növbədə onu bilmək lazımdır ki, həmin məlumatları verən şəxslər kimlərdir? Bu şəxsləri düzgün şəkildə tanıyırsınızmı və bu şəxslərin bu məlumatları verəcək qədər yetərli təcrübəsi varmı? Və üçüncü növbədə təbii ki, ondan ibarətdir ki, həmin məlumatlar hal-hazırda nə qədər aktualdır? Çünki dropshipping o qədər sürətli dəyişən bir iş modelidir ki, hər il, hər rüb müxtəlif yeni trendlər, strategiyalar və işlər çıxır. Ona görə də bunları diqqətlə izləyin.
istemek lazımdır. Artık məlumat alma mərhələsində siz rahat şəkildə bilə bilərsiniz ki, həqiqətən də bu işi görə bilərsiniz ya yox. Həmin məlumatları alanda, toplayanda artık səbrinizin tükəndiyini hiss eləsəz və bu işi görmək istəmədiyinizi hiss eləsəz, onda bilə bilirsiniz ki, bu iş sizlik deyil. Yəni ikinci mərhələ çox önəmlidir. Sizi e-ticarətlə qovuşduran şeylərdir bunlar və əgər bu mərhələdə davam etmək istəmirsinizsə, hava yerdən pul xərcləyib, kurs alıb xərcinizi artırmağa ehtiyac yoxdur. Sizin e-ticarətə uyğun olub olmadığınızı elə bu araşdırma mərhələsində görmüş olacaqsınız. Üçüncü mərhələ artıq e-ticarətə başlama mərhələsidir, amma buna başlamadan öncə sizə bu e-ticarət daxilində kömək edə biləcək bir saytdan bəhs etmək istəyirəm. Həmin saytın adı vialacomeds.com-dur. Bu sayt indiyənə kimi 50 mindən çox reklam materialı hazırlayıb və həmin materiallar indiyə qədər 30 milyon dollardan çox satış əldə edib. Yəni onu demək istəyirəm ki, bu saytın özünə məxsus bir strategiyası var ki, həmin strategiya sayəsində də xüsusi reklam videoları, reklam şəkilləri hazırlamaq mümkündür. Elə qısa şəkildə birbaşa buradan video ads hissəsinə baxıb video example hissələrinə gələ bilərsiniz ki, həmin hissədə də Facebook reklamları, TikTok reklamları, combo reklamlar üçün hazırladığı videoları görə bilərsiniz. Burada reklam videolarınızı və şəkillərinizi asanlıqla hazırlaya bilərsiniz. Daha doğrusu hazırlatdıra bilərsiniz, amma mənim məsələtim VIP özəlliyə qoşulmaqdır ki, bu özəllik vasitəsilə ümumilikdə aylıq 50 dollar ödəməklə bütün video paketlərinə 75% endirim qazanmış olursunuz, UGC videolarına 30% endirim qazanmış olursunuz. Məsələn, burada VIP-lər üçün bu videonun paketin qiyməti 12 dollardır, amma normal insanlar üçün də 50 dollardır. Açıqlamada verdiyim link vasitəsilə və kupon vasitəsilə bu videoları daha ucuza və daha keyfiyyətli şəkildə hazırlada bilərsiniz. Elə isə biz 3-cü mərhələ ilə davam edəyik. Üçüncü mərhələ əslində ən maraqlı və ən çətin mərhələlərdən biridir, yəni e-ticarətə başlamaq mərhələsidir. Mənim üçün bu təxminən 2-3 il əvvəl olmuşdu, bir dropshipping-ə başladığım ərəfələrdə, bunun hətta videolarda var, amma onu deyə bilərəm ki, bu mərhələ həyatınızın dəyişdiyi və yaxud dəyişməyə başladığı mərhələrdən biridir. Təbii ki, Shopify dropshipping-in e-ticarətin sizi qısa müddətdə zəngin eləyəcəyini gözləmək olmaz, amma uzun müddətli zəngin eləyəcəyi garantidir. E-ticarətə başlama mərhələsində sizə verə biləcəyim 3 məsləhət var. Bunlardan birincisi heç vaxt vaz keçməməkdir. Yəni, təbii ki, çətinliklər olacaq, problemlər olacaq, hesablarınız bağlanacaq, suspend gələcək, ödənişlərə hold olacaq və bütün problemlərlə qarşılaşmış olacaqsa, amma inanın ki, bu başınıza gələ biləcək ən yaxşı şeylərdən biridir. Çünki bu elə bir sektordur ki, burada nə qədər çox problemlə qarşılaşsanız, o qədər çox öyrənmiş olursunuz və o qədər çox təcrübə qazanmış olursunuz. İkinci məsləhət ondan ibarətdir ki, bunu sabaha, biri günə və başqa vaxtlara ertələməyin. Davamlı şəkildə günlük müəyyən bir disiplində vaxtınızı ayırıb bu işlə məşğul olmalısınız. Özünüzə bir rutin ayırın. Deyə bilərsiniz, mən günü 3 saatimi Shopify dropshipping-ə ayıracam, ya öyrənəcəm, ya mağaza düzəldəcəm, ya məhsul araşdıracam, bu istənilən şey ola bilər. Amma əsas odur ki, gündəlik davamlı olaraq müəyyən bir vaxtınızı bu iş modelinə ayırın. Üçüncü və ən önəmli məsləhət ondan ibarətdir ki, heç vaxt standartlara tabi qalmayın. Məsələn, aldığınız kurslarda, öyrəndiyiniz videolarda müəyyən bir strategiyalar verəcəklər və bəzən sizin üçün o strategiya daxilində getmək ən rahat yolmuş kimi görsənir. Amma unutmayın ki, o kursları verən insanlar, o videoları çəkən insanlar sizə heç vaxt öz real strategiyalarını göstərməyəcəklər, çünki onların öz tapdığı strategiya, öz yoxladıqları, öz etdiyi cəhdlərin nəticəsidir. Və siz də öz strategiyanızı və öz yolunuzu tapmalısınız. Ona görə də onları sadəcə başlanğıc üçün istifadə edə bilərsiniz. İlerləyən dövrlərdə yeni şeylərin yoxlamağa qorxmayın, yeni videolar hazırlayın, yeni strategiyalar yoxlayın. Üçüncü addımı da tamamlayandan sonra, yəni e-ticarətə başlayandan sonra növbəti addım təbii ki inkişaf eləməkdir. Bu məncə hər işdə lazım olan bir şeydir. Yəni bir işə başlayandan sonra bəzən inkişaf eləməyi yaddan çıxarırıq. Əgər belə olsa bir müddətdən sonra bazar sizi itələyib kənara çıxaracaq və bu oyunu daha yaxşı oynayanlar sizin yerinizi tutmuş olacaq. 5-ci mərhələni mən daim davam edin adlandırıram. Bu nə mənaya gəlir? Təbii ki, e-ticarəti öyrəndikdən sonra bu iş daxilində siz sosial media dairəsi, reklamlar və başqa milyon dənə şey öyrənmiş olacaqsınız. Nəinki e-ticarət, dijitaldan bir məhsul necə satılır ya da bir xidmət necə satılır, bunu görmüş olacaqsınız. Bundan əlavə, əgər Shopify ilə məşğul olacaqsınızsa, veb saytı necə hazırlamaq lazımdır, necə dizayn etmək lazımdır, bunu öyrənmiş olacaqsınız. Data analizi öyrənə biləcəksiniz. Bunu öyrənəndən sonra öz dijital marketinq xidmətlərinizi sata bilərsiniz, dijital marketinq xidmətləri verə bilərsiniz insanlara. Mentorluq xidmətləri verə bilərsiniz. Əgər uğurlu olmuşsunuzsa kursunuzu çıxarıb insanlara kursunuzu sata bilərsiniz. Və başqa ağlınıza gələcək milyon dənə xidmət var. Yəni sadəcə özünüzü e-ticarətlə qısıtlayıb sırf e-ticarətə davam etmək dediyim kimi yaxşı bir şey olmaz. Bundan əlavə mən də sizin üçün faydalı videolar seçməyə davam edəcəm. Elə isə başqa videolarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.